bizim millətdə bir anlayış yaranıb. Bu da İranın etalatının bizə etdiyi bir belə deyək, təlqindir. Ki, sən İran İmam Hüseyni sevmək üçün, Həzrət Əlini sevmək üçün İranı və bizi sevməlisən, Fars mollalarını. Amma biz bu təlqindən çıxıb bir tarixə baxmalıyıq ki, Farslar İslamdan qabaq da tarix boyu Türkə oyun quran, Türk aşağılamağa çalışan bir millətdir. İslamdan sonra da sadəcə öz məkirli əməllərinə din donu geyindirib bu cür təlqin edirlər. Sadəcə biz Güney Azərbaycanda bugün İslam ölkəsi, Güney Azərbaycanda bugün Türkəm deyənə, ana dil istəyənə hökm eləyir, asır, kəsir, işkəncə edir. Müsəlman olan şəxs əvvəla öz millətinin taleyinə yanmalıdır. Bugün İmam Hüseyni sevmək, İranı sevməklə eyniləşdirilir. Cavanlara İran haqqında nəsə deyəndə elə bil ki, qardaşına deyilir. Qardaş, bu Fars bizim əzəli düşmənimizdir.